Hürmetlik beten de şemleksimiz devamlaştırımız. President Obama Çavşan'ı imbargı yürüyüşü iş doğrusu e imza koydu. Ciddi e, bu yüzden ciddi veziyette lahiyye kongresi makullandı. Endi bu lahiyye Prezident Obama imza koydu. Cungu'nun şirketleri besim geldi. Mavzulu haber işkinceyinin 19. gün Amerika vazinen ıhtaytel programımız dilan kılın. Xəbər başlandı. Amerika Qoşmış Ştatlarının prezidenti Obama 2-ci ayın 18-ci günü Çavuşengi imborgə yürgüzüşünü küçəyitdi və siyasət layihəsi, qanun layihəsi imza qoydu. Demək bu qanun layihə şu gündən başlayıb qanunğa aylandı deyir. Aksaray'ın bayanatçısı Ernest məndə göstərdi. Amerika embargu yörgücü siyasətinin Çavuşanga təxəmmür bəsən meydana gəlişini ümid qıldı. Amerika Qoşmuşt Ştatları Dövlət Məclisi 12-ci günü qanun layihə məqullab prezident Obama'nın imza qoyuşuğa yolladı. Kengəş palatası bu qanun layihənin nöl səsə qarşı 96 səs ilə məqullab ovon palatasi to'rt yuz sakkiz ovoz bilan ma'qullagan edi demak butunlay ovozdan o'tdi degan gap bun ko'r olishboldiki amrika davlat majlisida ishki partiya a'zolarining chov shanga embargo yurgizish masalasida siyosat maydoni birdek bo'ldi Qanun cəzalandırış qanununda zor köləmlik qırğıcı quronlar məsulatı, məhsulatı və texnikanın chavuşan gə kirişini çəkdirir. Chavşan siyasəti, siyasi, siyasi hakimiyyətə yardan bir evatqan iqtisad gəvdinlərini cəzalandırışın məzmun qılğan. Demək, chavşana hakimiyyətə siyasi hakimiyyətə yardan bir evatqan şirkətləri cəzalandırış degan söz Ama bir vasıla Cungo'nun şirketlerin cezalaş diyenden diyor. bir emdi yok. Diplomatya Komiteti'nin reisi Cumhuriyetçiler Partisi'nin azası Royce mındak görse. Jungo ve başka pul mamul organlarının hem karlışıda Sebep şu ki ötken ki tecrübelerle asaslanğanda imbargı siyasi önem paydo qilidi tahlilchilar mundaq ko'rishadi jungo amerikaning qattiq pozitsiysidan cho'chib ketdi jungo chovshanning eng zo'r soda sheriki koreya statistika organlarinin statistikasiga asoslanganda chovshan bilan jungonin sodisi o'tgan yili yetmish to'rt persentga yetgan demak soda sherigio Hazır bu qanun layihə qa prezident Obama'nın qol quyuşu ilə qanunğa aylandı deyəngə əməliyyat jungo şirkətdir ki, bizim elə gəldi deyəngə. Hazır dünyanın vəziyyəti mərkəzdə qaldı, cənubda yığınız mərkəzləşdi. Çavşan ki, mərkəzləşdi. Vəziyyət şındaq kəlib otdu bu gün vətəndaşlarımıza qısqa-qısqa xəbərləri qısqıq xəbər qıl. Anladıq. Təhlil edib siyasi analiz, yörgümüzü ümid qəlməsiz.